Əgər Ermənistan altılıq platforması təşəbbüsünə qatılsa, əlaqələrimizdə yeni səhifə açıla bilər. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Türkiyə Prezidenti hesab edir ki, altılıq platforması hər kəsə qazanmaq imkanı yaradacaq. Amma bir şərtlə. Gərək Ermənistan yenidən Azərbaycanla torpaq iddiasına düşməsin. Yerli politologlar da hesab edir ki, Azərbaycan da bunun tərəfdarıdır. Qərb qonşumuz böyük Ermənistan yaratmaq hülyasından əl çəkib işğalçılıq siyasətini davam etdirməsə, təbii ki, qapılar üzünə açılacaq. Onda Ermənistanı da Türkiyə, Rusiya, İran, Gürcüstan, Azərbaycan və Ermənistanla birlikdə bir nəqliyyat, dəmir yolu, karbohidrogen ehtiyatlarının nəqli magistral xətləri və digər əməkdaşlıq platformalarına birgə müəssisələrin təsis olunmasına və digər çoxtərəfli əməkdaşlıq platformalarına dəvət etmək olar. Təbii ki, bu Ermənistanda hakimiyyətə gələcək rasional adamın və uzaq görən bir şəxsin hakimiyyətə gəlməsi ilə mümkün ola bilər. Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi İlyas Hüseynov bildirdi ki, indiki durumda bu çətin ki, reallaşa. Azərbaycandan qisas almaq, yenidən müharibə başlamaq və torpaq itkisi kimi bu müharibənin nəticələrini təhlil etmək iddiaları var və siyasi ekspertlər arasında, hərbi ekspertlər arasında bu fikir get-gedə daha da geniş vüsət alır. Türkiyə Respublikasının prezidentinin fikirləri təbii ki, uzaq görən və müdrik siyasətçinin Ermənistanda hakimiyyətə gələcəyi təqdirdə baş verə biləcəyi ilə bağlı fikirləridir. Halbuki Ermənistan altılıq platformasında xeyli qazanc əldə edə bilər. Amma bu təfəkkürlə görünür, Ermənistan nə əhalisini çətin vəziyyətdən çıxarmağı düşünür, nə də ölkəsinin beynəlxalq layihələrə qatılmasında maraqlıdır. Yenə də gec deyil, papağını qarşısına qoyub düşünsə yaxşı olar, deyə siyasətçilər bildirdilər.